Rusiya Moldovaya hücum qərarı qəbul edib. Kreml artıq hücum üçün dəqiq plan hazırlayıb. Bakı FM xəbər verir ki, bu barədə Ukrayna kəşfiyyatındakı mənbəyə istinadən Times nəşri yazıb. Əgər bu baş verərsə, Kreml Donbasda senarisini təkrarlayacaq deyə nəşri qeyd edib. Mənbə bildirib ki, biz Kremlin Moldovaya hücumu qərarını verdiyini hesab edirik. Moldovanın taleyi çox önəmlidir. Əgər Rusiya o əraziləri nəzarətə götürsə, Ukrayna yüngül hədəfə çevriləcək. Əgər Rusiya Dnestranyadakı müstəqilliyini tanısa, bu artıq Moldovanın ərazi bütövlüyünü pozmaq və birbaşa təhdid olacaq. Sonra onlar böyük silah göndərəcək. Daha sonra isə ərazini Rusiyaya birləşdirməyə çalışacaqlar. O bildirib ki, Moldovanın işğalı Ukraynanın qərb tərəfindən də işğalına yol açacaq.